Vaqif Yarazadeylə salamlaşdım. Maşında oturub pis oldum ki, niyə belə oldu, gecikdim. Bu an bir səliqəli gözəl 10-12 yaşlı oğlan uşağı maşına yaxınlaşdı. Şüşəni açdım, dedi. Pul diləmirəm, ətir satıram. Bu an həmin şeir gəldi, yazdım. Şeirin adı Vaqifin ətri. Gəldim səni yola salım, ətrini aldım. Sorağını saldım, səni yola salanların salamını aldım. Bir məktəbli oğlanla mənə yaxınlaşıb. Pul diləmirəm, ətir satıram. Şairi yola salıram oğlan. Ətir almıram, ətir vurmuram. Bugün məni heç kəs başa düşmək istəmədi. Cavabını aldım. Ətir satıram, çətir satıram, sətir satıram. Səmədin oğlunu yola salıram. Başa düşürsən oğlan? Nə olar alında, ətir satıram. Atama kömək edirəm, anam bacıma baxır. Dərslərə vaxt çatır. Bəli, çatır, yorulmuram. Gündə mənə iki ətir baxır. Alın, ətir satıram. Ver oğlan, ətrimi ver. Gəlmişdim, Vaqifi yola salın. Gecikmişəm, bar onun ətrini səndən alın. Ətrini aldım, ver oğlan, ətrini alın. Vaqifin ətrini. Güclü insanlar gedişləri ilə də özlərini vəsf etdirirlər. Sanki mənə elə gəldi ki, uşaq rus dilli bir uşaq idi, duxu dilli.